Salam değerli emekenlerim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi blogger Qabil Türkoğlu sizlerle canlı yayındayım. Çok önemli meselelere toxunacağım. Acaba biz dəyusuyuq mu? Acaba indi öz aramızda qalsın da, öz aramızda danışırıq. Biz baş tutanıyıq mı? Biz peysəriyik mi? Belə sual ortaya çıxır. Toplumumuz niyə bu vəziyyətdədir? İndi bəzi adamlar mənə bir təri baxacaqlar, amma gəlin, birazdan keçəcəm bunun işin içinə, söhbətin içinə. Siz də mənə haqq verəcəksiniz, çox əksəriyyətiniz, inanıram. Dəyərli vətəndaşlar, dəyərli soydaşlarım, mən belə bir məlumatı aldım. Yəni, bütün bölgələrimizdə var belə bir məlumat, bütün bölgələrimizdə var. Masallıda çox böyük bir əxlaqsızlıq yuvası aşkar elədi Masallı rayonunda. Əzizim vətənlərim, amma bu təkcə Masallıda yox, bütün Azərbaycanın bütün bölgələrində belə əxlaqsızlıq yuvaları var. Və bəzi bölgələrdə də belə əxlaqsızlıq yuvalarını başqa şeylər əvəz eləyir. Yəni ki, əzizim vətənlərim, belə əxlaqsızlıq yuvalarını nələr əvəz eləyir? Yəni, bu əxlaqsızlığı hansısa böyük yerlərdə deyil, bu əxlaqsızlığı ancaq və ancaq, əzizim vətənlərim, evlərdə edirlər. Polisin pulunu verərək, polislə razılaşaraq evlərdə edirlər. İlham Əliyev elə quruzlayıb ki, bütün devlət orqanlarını, və hamı da bilir ki, Mehriban Əliyeva ölkədə əxlaqsızlığı yayır deyə, kim, necə deyərlər, kim bu əxlaqsızlığı daha çox yaysa, bunun üzərindən daha çox pul qazansa, o qədər İlham Əliyevin xoşuna gedəcək. İndi mən birazdan əxlaqsızlıqdan danışacağım, amma gəlin hələ başqa mövzuya toxunaq, başqa məsələlərdən biraz statlar gətirək. Əzizim vətənlərim, dəyərli soydaşlarım, insan bilirsiniz ki, ağıllı heyvandır. İnsan ağıllı heyvandır. Bəli, bəli. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, birbaşa, yəni Qurani kərimdə də yazır, küllü nəfsun, heyvanun, faqat insanu, natiqun, heyvanun. Yəni, bu nə deməkdir? Yəni, bütün canlılar, insan sadəcə danışan, nitqi olan canlıdır. Yəni, heyvandır, belə deyək də. Küllü nəfsün heyvanun, faqat insanu natiqun heyvanun. Heyvanun deyəndə heyvanun, heyvan deməkdir. İnsan danışan canlıdır. İndi biz mədəni şəkildə deyirik. Yəni, elə Qurani kərimdə də biz də elə danışan canlı yurtda, yəni heyvan, belə götürək. Əzizim vətənlərim, bizdə bir namus var. İndi heyvanlarda da var namus. Görürsünüz ki, qonşunun qoçu, o biri qonşunun qoyununun belinə dırmaşanda qoçlar qırğın eləyir. Heyvanlar da bir-birini qısqanır. Qısqançlıq bizim canımızda var, qanımızda var. Biz elə bir millətik ki, düzdürmü dəyərli vətənlərim, düzdür. Yəni, Peyğəmbərimiz də, yəni o Allaha müraciət edəndə ki, bəs belə-belə hansısa bir adam xanımına baxdı deyək də, neynəmək lazımdır? Və dəyərli vətənlərim, Allah Taala Peyğəmbərə deyir ki, xanımlarınıza deyin ki, başlarındakı örpəyi sinələrinə çəksinlər, əzizim vətənlərim. Bundan başqa da ayaqlarını yerə bərk vurmasınlar. Nəyə görə bu söz deyilib, Allah Taala Peyğəmbərə deyibdir və Peyğəmbərdir. Bu tək bizim dində deyil. Bu, baxın, bu örpək məsələsi dünyanın hər yerində var. Xristiyanlarda da var. Ruslarda görməmişsiniz. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, yəni sinələri görünməz deyə sinələrinə çəksinlər. Fikir verin, burada əsas tez isə ki, o vaxtda başlarında örpək var imiş xanımların o vaxtıda. Deməli, ayaqlarını yerə bərk vurmasınlar da, ayaqlarında belə brasletlər olurdu, zıngıroy kimi, ayağını vuranda çak-çuk-çuk eləyirdi yeriyəndə.
belə qızıl-mızıl və yaxud bəzi metallar olurdu ki, belə ayaqlarını yerə vuranda cıngıldayırdı. Yəni kişilər arxadan və yaxud gecə və yaxud gündüz arxadan qadın gəldiyini bilirdi və diqqətini daha çox cəlb edirdi. Xüsusilə yaşlı adamlar vurmurdu onu, cavan qadınlar vururdu. İndi də nədir bunu əvəz eləyən? Dikdavanlardır da, gedirsən Bakıda axşam bir gündüz fərq eləmir. Tık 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 daldan gələndə bilirsən ki, bu dikdavan geyinən nənə geyinməyəcək ki. Bu dikdavanı ən çox canı sulu adam geyinəcək. İndi də onu əvəz eləyən dikdavanlardır. Dəyərli vətənim, Həzrəti Əlinin, bilirsiniz, Peyğəmbərimizin qızı Fatimə-i Zəhra, Həzrəti Əlinin xanımı 7 deməli çarşab örpək taxırdı. 7 qat özünü necə gizlədirdi. İnsan sözünün mənası unutqan deməkdir. İnsan sözünün mənası unutqan deməkdir. Hətta öləndə də Yasin oxuyurlar, eyni zamanda Təlqeyn oxuyurlar. Bir daha deyirlər ki, ay insan, budur ha, budur. Orada mənim Rəbbim, dinim, nə bilim, falan kəsdir, Rəbbim bu, dinim bu, imanım bu. Bir daha deyirlər, çatdırırlar ki, ay ölən insan, dünyasını dəyişən insan. İnsan sözünün mənası belə unutqan deməkdir və sənə yadına salırıq ki, o dünyada mələklər gələndə sən nə deməlisən? Dəyərli mədələrim, dəyərli soydaşlarım, görün bizim soy, insanlığın, xristiyanlı müsəlman, insanlığın soyu hara qədər dayanır? Hara qədər gedir insanlığın soyu? Görün əvvəllər nələr olub, necə hələ bizim Türk milləti, necə qısqanc olmuşuq, necə insan olmuşuq? Soyumuz, kökümüz nədir? Amma indi gəlin baxaq vəziyyətə. Deməli, masalıda fikir verin, ha, biz talış zonası deyəndə nə düşünürük? Qeyrət simvolu düşünürük. Biz talış zonası deyəndə qeyrət simvolu. Mən sizə deyirdim, mənim bir komandir briqada var idi. Azərbaycanda ən ziloy komandir briqadadır. Onun üzünü heç kim gülən görməyibdi. O adam gülməyi bacarmır. O Şabanın bir şinosu var, ha, gülə bilməyən adam. Bu adam gülməyi bacarmır da, hələ heç vaxt onun üzünün güldüyünü kimsə görməyib. Amma elə sözlər deyər ki, millətin qarnında dəri qalmaz gülməkdən. Amma özü əsla və əsla, ən gülməli kinolara da baxsa, gülən adam deyildi. O hər zaman mənim briqadaya gələndə mənim bölüyümə trivoqa verirdi. Həyəcan, düşmən, oradan orientir, bu istiqamət bu. Bizim deyən cənab polkovnik, mən zəifdirmi bölüyüm ki, siz hər dəfə bizə verirsiniz komandanı, yəni bir şey məluma. Dedi ki, öz ən çox istədiyi zabit mən idim. Dedi, yox, ən güclü səninkidir. Səninkilərə baxıb o birsilərə qiymət verirəm. Gör indi o birilər nə gündədir. Masallı bu bölgələr bizim ən öndə olan qeyrət simvolu bölgələrimizdəndir. Hələ masallıda bu boyda əxlaqsızlıq yuvası olanda görün indi başqa bölgələrdə vəziyyət nə yerdədir? Özünüz təsbit edin. Viləş kafe var. Kafe deyəndə adı kafedir. Çox böyük bir restorandır. Viləş kafenin qabağında, qarşısında da elə Viləş kafeyə aid bir pozğunxana var. 3 mərtəbədir səhv eləmirəmsə. Adına nə deyirlər? Adına panorama deyirlər. Adı zadı yoxdur üstündə, amma hamı panorama deyir. Panorama, əzəm vətənlərim. Hər gün orada, hər gecə 200 dənə qız olur. Deməli, bizim bir tanış var, onu aparırlar ora. Deyiblər, ay, ailəvi istirahat mərkəzidir, ailəvi, ay, Bu da Bakıdan gedən adam. Gedib ora girib, görb, ay, nə ailə? 100-dən çox 200-ə yaxın lüt qızlar var. Durbiyə sarılan kim? Oğlanlar deyir, böyle üstü olunda ya əməli yaxınlaşırlar. Neçiyədir qiymətin? Deyir, 5 dəqiqəli 30 manat. Gecəliyi bu. Ay, dəhşətə gəldim deyir. Mənə də deyir, bu zırrama deyir, ailəvi istəyir. Tərzdən deyir, əmən, niyə belə deyirsən sən bana? Deyir, 6 bazarlar deyir, burada Bakıdan müğənnilər gəlir, yaxşı oxuyurlar, ona görə dedim, belə dedim. Yəni, bədbə oğlu, görün nə vəziyyətdir əzəm vətənlərim, bizim can dilbər guşəmiz masallıda necə pis vəziyyətdir elə. Yaxşı, sual ortaya çıxır, bir dənə sual ortaya çıxır. Narkoman, o kurukda olan narkotik çəkən, satan, narkotikin yayılması barədə, pisliyi barədə,
Bizə məlumat ötürməz də, aydın məsələdir, elədirmi? Narkoman məlumat ötürməz bizə, elə deyilmi? O əxlaqsızlıq yuvasına gedən adam o kollektivin deyək, o qurğun deyək, o mühitin deyək, insanı heç vaxt bizə orada olub bitənləri, orada olan əxlaqsızlığı xəbər verməzlər. Çünki onlar da o qəbildən adamlardır. Onlar hər gün istirahətlərini orada təmin edirlər. Eləmi? Bəs qalanlar, niyə dəyyusluq eləyirsiniz siz? Ey Azərbaycan xalqı! Ey Azərbaycan xalqı, ölkənin yarısı ölkədən didərgin düşüb. Bunu bilirik biz. Bütün ağlı başı olan, imkanı olan ölkədən qaçıb. Və ağlı başı olan ölkədə qalanlar. Bütün rayonlarda belə hallar var, belə əxlaqsızlıq yuvaları var. Niyə bizə məlumat ötürmürsünüz? Ay millətim, ay insanlarım, bunu bilənlərə aiddir, bilməyənlərə yox. Dəyyusluğu boynumuza mı almışıq? Peysərliyi, şam tutanlığı, baş tutanlığı, peysərliyi boynumuza mı almışıq biz? Ha? Əlbəttə ki, bilirsiniz ki, indi Mehriban Əliyevaya bağlı olmayan əxlaqsızlıq yuvalarla danışanda həmən bağlayırlar, həmən bir tədbir görürlər. Amma Mehriban Əliyevaya bağlı əxlaqsızlıq yuvaları daimi çalışır. İndi mən bundan danışdım. Viləşdən danışdım, o kafedən. Kafedə də əxlaqsızlıqdır, yiyib içirlər orada tanışdıq. Sonra götürüb o otel kimi yerə qaldırırlar. Çöldən baxanda bir göt gününə oxşayan bir yerdir. İçəri girirsən, Avropanın, Avropa nədir? Avropada elə əclaflıq yoxdur. İndi Mehriban Əliyevaya aid olsa, aiddirsə o qəhbəxana, Mehribana oradan pul gedirsə, ora işləyəcək. Amma Mehribana aid deyilsə, bağlanacaq. Ən azından Mehriban Əliyeva ələ alacaq axı. Biz qoy heçamıza bir, bu belə hər şey topalansın bir istiqamətdə, biz də Burak başını əzək, onsuz da hakimiyyət dəyişir əllərindən ala. Bu arada onu deyim ki sizə, əlsən vətənlərim, dəyərli soydaşlarım, canı Azərbaycanım, artıq Mehriban Əliyevanın kitabı bağlandı. Artıq hakimiyyət dəyişir. Çox gözəl xəbərlərlə mən, Qabil Türkoğlu, sizin xidmətinizdə olacağım. Axşam Bakı vaxtından saat 22:00-da efiri qaçırmayın. Elə sensasiyalı məlumatlar olacaq ki, ayağınızın altından yer qaçacaq. İndidən də linki paylaşmışam. Bəyənin, bəyənin, bəyənin. Düşmən gözü çıxardırsınız. Efirə başlamamışdan 700 bəyənmə. Maşallah, maşallah. Bəyənin, paylaşın. Çünki gözəl bir yayımla sizin axşam xidmətinizdə olacaq. Çox gözəl şad xəbərlər var. Əlsən vətənlərin Mehriban Əlivanda kitabı bağlanıbdır. Kəmaləddin və Kəmaləddin Heydarov və kim idi o əclafın adı? Rövnək Abdullayev həbs edilibdir. Həbs deyəndə başqa cürə həbs edilibdir bunlar. Ha. Başqa cürə həbs edilibdir. Tutulublar. Nələr var onu deyəcəm sizə. Çox önəmli xəbərlər var. Dəhşətli xəbərlər var. Hakimiyyətin artıq sonudur, əzizim vətənlərim. Paşayevlərin, Mehribanın sonudur artıq. Artıq dəhşətli xəbərlərlə sizin xidmətinizdə mən Qabil Türkoğlu olacaq. Və Türkiyənin, Hakan Fidanın MİT başqanının və Sayın Hulusi Akar'ın Rusiya getməsi və orada müzakirə olan məsələlər, hamısını aksiyadan belə, hər çox sensasiyalı xəbərlər birbaşa ta təpədən çox etibarlı yerlərdən dəhşətli məlumatlar gəlib onu axşam sizə çatdıracağım. Dəyələmədən bu kafedə, Panorama kafesində 200-ə yaxın qız olur. Ay millət, ay əzizlərim, niyə görə bax, başqa yerlərdə də belə kafelər var, belə nəvlim nələr var? Nəyə görə siz bunları bizə xəbər vermirsiniz? Xəbər verməmək, hər hansı bir yerdə, hər hansı bir Azərbaycan xalqı sizə səslənirəm. Çox güman ki, 18 yaşına kimi uşaqların başını buraxın. 30 yaşına, 35 yaşına kimi bu Heydər Əliyev tərbiyəsi alan, o şalvarı götündən düşən, evlənəndə arvadlarını bir-birindən dəyişən, o şeyin götünə baxmağa gedən Roza Zərgənin, o 30-35 yaşına kimi onlar da başını buraxın. Tək tük içində sağlam adamlar var. 35-40 yaşından yuxarı adamlar, özünü tanıyan kişilər, evində qız böyüdən, nəvəsi olan, nəvə qızı və yaxud özünün öz qızı olan insanlar, sizə səslənirəm. Bu rayonlarda, bölgələrdə bunları görən, bu əxlaqsızlığı görən insanlar, sizə səslənirəm.
Siz əgər bu əxlaqsızlıq yuvalarını bizə çəkib bir, və yaxud çəkə bilmirsən adresini, görüntüsünü, familiyasını, adını, içərisində olan prosedurları eşidib bölgələrdən bizə məlumat vermirsənsə, sən özün dəyyussan, xəbərin varmı? Nə qədər ölkədə qəhbəxana varsa, o məlumatı siz bizə vermirsinizsə, xanımlar və cənablar, deməli siz özünü dəyyussunuz, baş tutansınız, peysərsiniz, şam tutansınız. Xəbəriniz var mı bundan? Bundan xəbəriniz var mı? Deyəcəksiniz, say qardaş, gəlin belə bir şey deyək də. Qadam hanım, başına dönün. Çətdə bir dənə toy eləyirsən, gözümün ağı qarası bir parça oğluna və yaxud bir qızına toy eləyirsən. Mağar qurursan, şadlıq sarayında mı, mağarda mı, nəsə toy eləyirsən. Düz deyilmi? Aa, musiqini, mənim musiqim niyə gec çalındı ya dala atıldı deyib, baltalar, yavalar çəkilir. Qırğınlar düşür, davalar düşür, hamının bir-birinin tanıdığı, bir məkanda, hamının qohum nəsil olduğu bir məkanda, İki nəslin bir-birinə qohum olduğu məkanda və yaxud eyni nəslin qızlarına bir-birinə aldığı bir məkanda toy olur, şadlıq olur. Orada bir dənə musiqi, bir dənə oynamaq söhbət, bir dənə cırt-pır söhbətinə görə bıçaqlar, baltalar işə düşür, qan su yerinə axır, üç toydan birində qan tökülür. Düzdürmü qardaş? Necə ola bilir axı, bu boyda qəhbəxanada 200-ə qədər lüt qız var və hər halda indi pulu olan göt verənlər gəlir də elə yerə. Elə diskotekala, Sumqayıt yolunda 2 yerdə var, 3 yerdə. Pulu olan göt verən gəlir də ora, düz deyilmi? Necə olur elə bu qədər qızlar, bastıq, bu qədər yemək, içmək, o bunun musiqi, bu belə, bu oynamaq, bu bunu götürür, bu bunu əlindən alır. Yox, mən neydi, mən sən vermirsən o pulu, bazarlıq eləyirsən, mən verirəm, 5 də artıq verirəm. Necə olur bədava düşmür orada? Necə olur bədava düşmür orada? Demək ki, hamısı peysəri boynuna alanlardır, barmaqdan əmələ gələnlər, bağışçının başını tutanlardır da, ha? Əsəf deyirəm. Onda bağışçı gedib elə yerdə işləməyə rəvac verəcək. Niyə mənə məlumatı atmırsan, altın üstünə çevirin mən burada. Mən deyəndə blogerlərə yardım eləyin. Köpək uşağı, itdən əmələ gələnlər, it spermasından əmələ gələnlər. Bəs hamı ağlaşır, pul yoxdur. Ən kasıb bölgəmiz, baxın, Cəllabadda ən çox intihar eləyən qazilər, ən çox fəryad eləyən qazilər Cəllabadda olduğu halda. Cəllabad da masallı arası yarım saatlik yoldur. Necə ola bilər elə? Masallı da Cəllabadın bir eyni zona kimi sayılır. Necə olur elə 200 nəfər qız hər gecə panoramada, nə biləmi o Viləş restoranda 200-ə yaxın qız qəhbəxana, bütün orada 300-500 cavan oğlan olur orada. Hələ altı bazar daha çox olur orada. Hamı bir-birinin eyni qızı hamısı qayıra bilir. Nə oyundan çıxa bilirlər. Bu qayırdığı yeri o yalaya bilir. Bu istədiyi qızı o bir səlindən qapa bilir. Necə dava düşmür Dində belə yerə nə deyirlər? Şər ocağı deyirlər. Şər ocağı. Dava düşsə nə zor olardı, ha? Bıçaqlaşma, ölüm zadı olsa nə zor olardı? Bombalar deyə, şər ocağıdır. Amma bu da olmur axı. Dində, imanda, qədim zamanlarda belə yerə ümumiyyət ki, dində şər ocağı deyirlər. Əvvəlki zamanlarda belə yerlərdə tez-tez dava düşərdi. Qeyrət namusun hələ o ölmədiyi vaxtlar. Ölsə molla da yiyərdi, bıçaqlaşsa həkim də yara sağaldıb, həkim də yiyərdi. Polis də yiyərdi, nə qəşək olardı, polis yiyir, həkim yiyir, bay, molla yiyir, oxuyur, yiyir, dalaşmırlar da dərd orası, qardaş, dalaşmırlar. Bizim ölkə bilirsiniz, şiyə və sünni ölkəsidir, şiyələrin sayı daha çoxdur ölkədə, sünnilər konkret liderləri azdır. Onları ələ almaq asandır, amma şiə ki, ya Hüseyin deyib ölümün cənginə atılır, bu şiələri məhv eləmək, bu şiələri susturmaq, bu şiələri ram eləmək çox çətin olub dünyanı hətta idarə edənlər üçün. Amma, ay şiələr,
Ha, başınıza dön, görmürsünüz mü bölgelerde ahlaksızlık yuvasını? Görmürsünüz mü körpelerin narkotiki satanı? Meytevlerin kabağında satan qıraqda güya telefonla darsan, belə çekinmə atanmırsan sən, barikaları. Valla biz peysəri boynumuza almışıq. Valla, dünən göstərdim de Roza Zərgərli oxuya bilmir deyəsən camat məlahiyyatı səsinə gəlib. Bir dənə Roza Zərgərlin yekə götünə baxmaq üçün 10 minlərlə adam təkcə balaca mincə çevirdə meydana çıxırsa Roza Zərgərlini qarşılamaq üçün. Qardaş, mənim başda sizə sözüm yoxdur. Biz deyyus mu milletik? Biz deyyusuyuk mu? Ha? Biz neyik? Abi biz bilirik hakimiyyette olan əclaflar, yuxarıda olan əclaflar. Baxın, bir müğənnini hamısı qayırır. Bax, nazirlər, məmurlar, kim bazdıq həvəsindədirsə, bir müğənnini, bir qızı, bir nə natəvanın qızını, nə bilim o tərananın qızını, hamısı necə lazımdır, qayırırlar. Necə lazımdır? Bölüşə bilirlər bir qızı, elə deyil mi? Ama necə ola bilər ki, necə ola bilər ki, əzizim vətənlərim, necə ola bilər ki, mənim qeyrətli xalqım orta təbəqə və biraz da kasıb təbəqə daş daşıyır, hamballıq edir, yer əkir, gedir, pulunu qoyur elə əxlaqsızlıq yuvalarında, ama orada dava dalaş olmur, bu da maraqlıdır. Birlikdə hakimiyyət peysərdir. Bir-birinin kızınla, arvadınla yatırlar. O da ola hansısa müğənni ilə zaten. Problem deyil. Hakimiyyət peysər. Ama bölgədə insanlar, masallıda insanlar, masallıda güya var, Tovuzda yoxdur mu? Güya masallıda var, Qazaqda yoxdur mu? Güya masallıda var, Ucarda, Kürdəmirdə, Hacıqa. Her yerde var. Bu, əxlaqsızlıq, pozğunluq, bunun kütləvi olarak heç olmasa o yayğınlaşdığı yerleri, bu narkotikin satıldığı yerleri niye göre bize bildirmirsiniz? Biz efirden seslendirmirik. Ay masallılar veyahut ay Azerbaycan'ın diğer rayonundan olanlar. Sabah hakimiyet değişende o boyda ahlaksızlık yuvasından danışılanda o kadrlar gösterilende Azerbaycan televizyalarında utanacaksınız mı ki? Mən necə bu məlumatı bilə bilə ötürmədim ki? Məlumatı, bir cinayeti, bir məlumatı, bir toplumun, gəncliyimizin, balalarımızın məhv olduğu bir məlumatı sən işıqlandırmırsansa, demirsənsə, bizə çatdırmırsansa, deməli sən özün peysərsən, sən özün doğuşansan, arvadını belə ora göndərəsə əcilapsan, ananı, bacını belə ora göndərəsə əcilapsan ki, sən bilirsən bunu bizə demirsən. Və salam. Necə ola bilər qardaş? Sabah orada 200 qız var ha. 200 qız var ha o panoramada, masallıda. Sabah o qızlar gələcək sənin arvadı. Onun hamısı masallı qızlar deyil ha. Elə biz masallı qızlardır. Bütün o bölgədə, Şirvandan tutun, bütün o rayonlardan gedib orada pul qazanan qızlardır. Sabah gələcək sənin arvada, ana, baca. Və yaxud sənin qıza deyəcək, nə sürünürsən, nə oxumaq, nə bilim. Din, nə iman, acından ölürsən, gəl ora gecə, 3 dənə oğlanla yatasan, 200 maddi bir əqo qatlayıb qoyasan. Sabah toplumu pozacaqlar bunlar. Vaxt var idi, Rusun vaxtında biz bir pozğun tapa bilmirdik, bazdıq üçün Rusiyaya gedirdik biz. Bizim kişilər, ermənilərlə dostluq edirdi arvadını qayırmaq üçün. Bəli, mən dədən deyilə idi. Bəli, hamı ermənilə dostluq edirdi arvadını barmaqlamaq üçün. Ne oldu? Ne oldu? Ha? Ne oldu? Bu kadar mı kişilerimiz cılızlaşdı, zayıfladı? Bu kadar mı Ərəb ölkələrində küləklər Bakı şəhərini fahişələr şəhər adlandırırlar? Bu kadar mı biz zayıfladı? Bu kadar mı kişiliyimizi, qeyrətimizi, əhli sünnəmizi, əhli şiəmizi, şiəliyimizi itirdik? Bu kadar mı biz acizləşdik? Belə oğlanları müdafiə eləyə bilmirik Niyaməddinləri. Zamanəmizin İmam Hüseyni Talih Bağırzadəni müdafiə eləyə bilmirik. Acından ölürük, aclığımızı belə bir üzə verməyə qorxuruq. Biz nə kişiyik da, həyatda niyə görə yaşayırıq? Düzdür, yaxşı xəbərlər olacaq. Axşam Qabil inqilabdan danışacaq və artıq inqilab olacaq. Çox önəmli gedişlər var. Çox önəmli böyük oyunlar oynanılır və o
oynanılıb və oynanılmaqda davam edir. Bunları Qadir sizə çatdıracaq axşam. Dəhşətli və gözəl xəbərlər verəcək sizə. Amma bir kişiliyimiz olsun. Mən baxıram bayaqları. O bir çığıran deputat var, adı nə idi onun, çığırır. Mən bilirəm Cəlilçi bəy, siz nə bilim Allahdırsınız, onun adı nə idi, yadından çıxdı, onu yazın ona. Həmən o deputat artıq hərəkətə keçibdir. Buna bak, bir onu göstərim də sizə. Niyə uzağa gedirik ki? Bir dən göstərim. Artıq hakimiyyət də, artıq müxalifət də, özünü tanıyan müxalifətdən gedir ha söhbət. Artıq hakimiyyət də, özünü tanıyan, yəni xalq cəbhəsi nəzərdə tutan, özünü tanıyan müxalifət də artıq yeni dönəmə, yeni dünya düzəninə, Biden baharına, demokratiya, azadlıq küləyinə artıq hazırlanır. Artıq hər kəs Putin sonrakı dönəm üçün, Erdoğan sonrakı dönəm üçün hazırlaşır. O da bir neçə ay ömürləri qalıbdır. Ay Azərbaycan xalqı, bəs belə vaxtı, bəs bizim niyə kişiliyimizin, biz özümü də ora qatıram ki, kimsə inciməsin. Və bizim niyə kişiliyimiz, kişilik sindromlarımız inkişaf eləməyibdir. Ha? Baxın, dəyərli vətənlərim, baxın, baxın. Bu deputat ən hissiyatlı deputatdır. Hansı hakimiyyət gedəcəksə, onu pişik olur, bığ buraxır, it olur, qoxu duyur, hamıdan birinci hiss edir. Baxın, bu elə belə jestlər deyil. Gənirə elə belə çıxıb son zamanlar danışmır. Hamı bir hərəkətə keçib. Sabah dərisi soyulmaması üçün. Sabah dərisi soyulmaması üçün hamı hərəkətə keçib. Bəs Azərbaycan xalqı, sağında solunda narkotik satanlar, sağında solunda əxlaqsızlıq yuvaları. Niyə çəkmirsən? Niyə göndərmirsən? Ha? Ha? Çəkmə, göndərmə heç. Adicə. Buna baxın. Baxın. Qoca vaxtımda yalvarıram. Ölən adam kimi yalvarıram. Bu adamlara şahsuz gəlsin. Valideynlərinə, özlərinə, bacı qardaşlarına, dinlərdən insanlar. Tahir müəllim, bu qədər əsəbləşməyin. Xahiş edirəm. Siz söz istədiniz. Mən sizə hörmət edirəm. Dəyərli vətənim, görürsün. Bu Tahir müəllimin, Tahirin yalvarması bu sabahını garantiya alması deməkdir. Sabah dərisini soymasınlar, bütün sərvətini əlindən almasınlar. Bu hakimiyyət sonrasını, bu Əliyevlər sonrasını düşünərək bu artıq yakırını atır. Yəni bunlar sıradan bir şey deyil. Ha, elə belə şeylər deyil. Əzəm vətənlərim, dəyərli soydaşlarım, dəyərləm, çox kadrlar var, göstərərdim sizə, amma ehtiyac yoxdur. Mən bu yayımı başqa şey üçün açmışam. Axşama qalsın. İşlərimiz axşama qalsın. Deməli, yemək üçün yaşayan xalqıyıq. Biz, heyvan da düşüncəsi var, şuuru var da, o da balasını saxlayır, balalayır, o da dişi cinsini qoruyur, o da hər hansısa bir zəif nöqtə tapır, çəpəri yarıb, deyib orada yoncanı yiyir, yemi yiyir, hər nəsə, quşlar, heyvanlar, balıqlar. Hamısı onların da bir balaca şuuru var, nəsə eləyirlər. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, insan olaraq biz danışan canlıyıq, danışan. Deməli, yemək üçün yaşayırıq. Avropada etiraz edirlər ki, Avropada mən bu il 5 dənə devlət gəzə bilmişəm. Həmişə 10 devlət gəzirdim yay tətilində. Biz isə nəyi düşünürük? Bugün qarnımız toxdursa, poxlu qarnımızı doldura bilmişiksə, deməli, günümüz yaxşı keçir. Ancaq heyvanda olan xüsusiyyətlər bizdə var artıq. Ancaq yeməyi düşünürük. Artıq nəsə artırmağı, nəsə böyük iş görməyi də düşünmürük. Çünki ona şərait və imkan da yoxdur. Böyüyən kimi başımızdan vurub əlimizdən alırlar. Artıq nə düşünürük? Ancaq yeməyi, yatmağı düşünürük. Bir az da pulumuzu acı artırsaq, uşağın zadını da boğazından kəssək, gedib masallıdakı Viləş kafe, hansı ki panorama, əxlaqsızlıq yuvası kimi yerlərdə də başqa cürə, başqa figurada qadınlarla bazdıq eləməyi düşünürük. Bizim əksəriyyətimizin başı işləmir. Bizim bu başından elə bil aşağıdakı
O lülüşün başını əməliyyatdan dəyişiblər yerini. Vəssalam. Gör fikir ver. Haqdan danışan yox. Bir dənə dəyərli bir alim gedib hansısa bir ixtirasını, nə bilim, göy ixtira var da, nəysə. Bir deyək də Cəmil Həsəni gedib Mingəçevirə hansısa bir tarixi bir hadisədən belə danışsa, heç İlham Əliyevdən yox, tarixi hadisədən, Əli Kərimli olmur, illa başqa qardaş olsun, başqa adam olsun. Başqa adam olsun. Mingəçevirə geçsin. Yaşı, populyar müğənnilərdən deyin də, mə, populyar müğənnilərdən, yaşlı müğənni. Deyək ki, Laçın, Məhəbbət Kazımov sağ olsaydı, Tacir, bilmirəm, sağdır mı Tacir, Niyamədin Musayev, belə adamlar geçsəydi və yaxud bizim alimlərimizdən deyək, sağ əməlli adam yoxdur, Rəşid müəllim, deyək, Rəşid müəllim. Başqa bir həkim, bir həkim deyək, de, məsələn, Azərbaycanın ən güclü cərrah həkim kimdirsə, ən tanınmışı deyək. Mingəçevirə gedəcək, orada danışacaq da, belə elə, danışacaq da. Hansısa bir sağlamlığımız üçün nəsə danışacaq, nələrsə, nələrsə. İnan Allah, o qədər adam yığılmazdı. Roza Zərgəlinin götünə baxmağa 10 minlərlə adam yığışır. Bu nə deməkdir? Bu, Mingəçevirin qeyrətli oğul və qızlarının adına ləkədir. Ağa, görürsünüz, hamı sosial şəbəkələrdə lağa qoydu bunu. Və siz görmürsünüz ki, Naxçıvanda damla getdi, hamı söydü, batırdı ora yığılanları. Və indi Mingəçevir hamı elə bir qəhrəman rayonu niyə lağa qoyursunuz? Niyə pis səsləndirirsiniz siz? İndi dərd orası sabahçıya başqa rayona getsə bayramlı. Ay, inanın Allaha deyirəm. Oradan hansısa bir rayonda reklam edilsə ki, bayram nurlu gəlib burada dombalaq açacaq. 10 minlərlə adam yığışacaq. Ona görə biz bu gündəyik, bax, xiyar günündəyik. Varsan o qədər Qurtlar Vadisi, Diriliş Osman, Qurtuluş Osman kinosu gedir ATV-də canlı. Özünü öldürsə 7-8-10-15 min adam canlı baxır. Baxırsan ki, qardaş, hansısa bir əxlaqsız verilişə, o dalaşırlar, bir-birini yiyirlər, boşanırlar. Elə efirə 40 min adam baxır. 40 min. Axşam baxıram, deyirəm, yəqin ki, bu diriliş Qurtuluş Osman kinosudur da. 27 min adam canlı baxır. Baxıram ki, orta Osman qutarıq da, heç Osmana o qədər adam baxmırdı, Yusif deyil. Bu davalara, nə bilim, şavalara 27 min adam canlı baxır. Baxın, Liboy alimimiz, nə bilim, tarix, dünya, dərrakalı insan çıxsın efirdə danışsın, ya bu YouTube-da danışsın. Bir də təsəvvür edin ki, Pərvin Abiyeva danışsın, Şəbnəm Tovzlu danışsın. Nə bilim, və yaxud o bizi cır-cırıqlar nə dolar danışsın. Əmin arxain olasınız ki, Bayram Nurluya, Damlıya da onlardan çox adam baxacaq. Yəni, bizlərdən çox adam baxacaq. Dəyərli əhmətələrin, mollalardan imza alırlar. Azərbaycanda bütün devlət səviyyəsində, prezidentin tapşırığından bütün mollalardan imza alırlar. İmza. Mollalardan imza alırlar, hamısı o belə başdan yazılıb ki, biz İranın adamı deyilik, İran hakimiyyətini sevmirik, İran hakimiyyətinə nifrət edirik, nə bilim, neyirik, nə qarırıq. Bütün Azərbaycanda mollalardan hamısından imza alıblar ki, biz İranı sevmirik, İran hakimiyyətinə nifrət edirik, bax belə imzalar alıblar, əzizən vətənlərim, dəyərli soydaşlarım. Deməli, burada çox danışmaq olar bu mövzular barədə, amma çox da danışmayayım ki, insanlar paylaşsınlar, bəyənsinlər. Bugün sənin ətrafında əxlaqsızlıq yuvası varsa, bugün sənin ətrafında hansısa bir bariqa və yaxud hansısa bir narkotik satan varsa, sən onu məlumatı bizə vermirsənsə, dünyanın ən şərəfsiz adamı sənsən, ən namussuz adam sənsən, sən hətta orada əxlaqsızlıq eləyəndən də, hətta o narkotiki satandan da sən daha artıq çox məsuliyyət daşıyırsan. Çünki sənin qeyrətin var. Bir sual verim də. Bir müsəlmanın namaz qılanın araq içib namaz qılmağı mı çox günahdır? Yoxsa biri namaz qılmır, özü üçün araq içir. O mu çox günahdır? Əlbəttə ki, namaz qılıb, nə bilim, nələr eləyib,
Quran oxuyub gəlib araq içmək daha çox günahdır. O onu etməyib araq içənin günahı o qədər deyil. İndi də siz ona görə daha çox günah daşıyırsınız ki, sizin ağlınız başınızdadır. Siz buna səssiz qalmamalıydınız və bu məlumatları anında bizə ötürməliydiniz. Kimsə çəkib atacaq, kimsə adresini atacaq, kimsə onun adresini, çəkməyini, yerini deyəcək və rəhbərini deyəcək, başında kim durur onu deyəcək. Mən güyə bilmirəm ki, Biləş kafedə, yəni, deyək ki, bu nə idi bunun adı? Panoramada. Mən bilmirəm ki, orada olan o fahişəlik, o əxlaqsızlıq bütün bölgələrimizdə, bütün rayonlarımızda var. Mən güyə bilmirəm ki, o jurnalistlər gəlir Bakıdan, hesabını alır, səslərini çıxartmırlar. Mən bilmirəm bunu. Yoxsa qəbullənmirsiniz siz? Yoxsa qəbullənmirsiniz ki, bəli, burada əxlaqsızlıq olmalıdır. İlham Əliyev mi, rəis mi, icra başçısı mı icazə veribsə, deməli belə bir əxlaqsızlıq yuvası da olmalıdır. Hamısı yuxarıya pay verir. Bunu qəbullənən adam sabah arvadını, qızını da aparanda onu da qəbullənəcək. Biz namus üçün yaşayırıq. Biz gələcək nəsillərimizi, bütün insanlar, bütün canlılar belədir, nəinki insanlar. Biz gələcək balalarımızı, nəsillərimizi etibarlı əllərdə qoymaq üçün yaşayırıq. Onların gələcəkdə nümunəvi evlad olub, cəmiyyətə bir xeyir verən evlad kimi qoyub, dünyadan köçmək istəyirik. Onlara gün ağlayaraq dünyadan qoyub köçmək istəyirik. Bugün sən ona ev almağı düşünürsən, maşın almağı düşünürsən, nələrsə düşünürsən sən balan üçün, nəvən üçün düşünə bilirsənsə və yaxud heç nəyin yoxdur, xam xəyallar qurursan. Amma bir qumar masasında ya bir narkotik masasında o evində itirəcək, hər şeyini itirəcək. Ona görə biz cəmiyyətimizi, devlətimizi düzəltməliyik. Devlətimizi düzəltməliyik. Hər yer qəhbəxanadırsa, sənin ailən təmiz olanmaz. Sənin ailənə də bulaşacaq o. Biz elə eləməliyik ki, bu sürətlə Mehriban Əliyeva ki, bu fahişəliyi yayır ölkədə. Ölkədə yayır. Bu analardır mübarizlər doğan. Bu analardır Avqoflar dünyaya gətirən. Bu analardır Polad Həşimovları dünyaya gətirən. Mehriban Əliyevanın da dünyaya gətirdiyini görmüşsünüz. Gicdallah, dəli, seyvənd. Bu anaları elə qəhbəxanalara yönətməkdən, bədənini satmaqdan başqa, kişilik qadınlı bədənini satmaqdan başqa, başqa yol qoymamaqdan bizi bir millət kimi, genimizi, hər şeyimizi bu ailə məhv edir. Görürsünüzmü? Sizə dünən göstərdim, Elemental, Milli Bankın rəisi, bütün sensasiyadır, hər yer ondan danışır, onu paylaşır. Milli Bankın rəisinin, Elmar Rüstəmov, özündən 25-26 yaş balaca Sevinç xanım, öz işçisini, Sevinci vəzifəsindən, pulundan istifadə edərək, işçisini qayırır, ondan uşaq dünyaya gəlir. Gör nə deyir, ha, gör, indi Ərəb ölkələrində də varidatı var. Deyir ki, ay bala, getməlisiniz ölkədən. Bu ölkədə ölkənin gələcəyi yoxdur. Bu ölkədə nə təhsili, nə bu ölkənin gələcəyi yoxdur. Elmar da bilir ki, bu hakimiyyət onlar indi özü də başnazirin mavinidir. Bunlar bu millətdən deyil. Bunlar bu devləti, bu xalqı məhv eləmək üçün gəliblər. Vəssalam. Aya, ürəyin yanır, eləmi? Başa dön, necə ürəyin yanır ki? Ətrafında narkotik satan var. Mənə adını, familiyasını, şəkilini, adresini, mənə hər yerini, arxasında duranları nə bilirsənsə onu atmırsan. Ətrafında fahişəxana var, nə bilirsənsə o barədə onu atmırsan. Ətrafında körpə yetkinlik yaşına çatmayan qızlar zorlanıbdır, məcbur ərə verilibdir, onu bizə atmırsan. Ətrafında evi başına yıxılan var. Hakimiyyət evini darmadağın eləyib, ölümə məhkum eləyib. Sən onun səsi çıxmırsa, sənsə də onu bizə atmırsan. Ətrafında gedən olub bitənlərin heç birini bizə atmırsan. Ki, bütün Azərbaycan bilsin, bütün dünya görsün. Müəyyən yanlış addımlarından kimlərsə geri çəkilsin. Və xalqın ən əsası da qəzəb hissini oyadaq,
nifrət hissini oyadaq. Bunu eləmirsənsə sən, nəyə lazımsan? Sən də mübarizəni belə elə də. Bilmirsən rayonda əxlaqsızlıq yuva saradı, kimindir? Bilmirsən, gecənin birində qaranlıqda olur da, birinə gecənin birində güya telefonla danışsan, belə çəkib atanmırsan. Ya içinə girib, özün də yeyib içib, bir dənə qızları çəkib atanmırsan. Ha, atanmırsan. Güya yeyib içirsən. Ha. Çünki peysərliyi boynumuza almışıq. Cədəliyi, dəyusluğu, şan tutanlığı, baş tutanlığı boynumuza almışıq biz. Başa düşürsün. Azərbaycanın yarıdan çoxu bunu qəbullənmiş. Sağ olun, salamat qalın. Axşam yayımında sensasiyalı xəbərlər var. Yer yerindən oynayacaq, and olsun Allaha. Axşam yayımını izləməyi unutmayın. Ürəyinizcə xəbərlər olacaq, şad xəbərlər olacaq, gözəl xəbərlər. Artıq Paşayevlər məhv edilir. Sağ olun, salamat qalın.